Değerli dostlar, Tovuz rayonu şehidini son menzile yola salır. Görürsünüz. Tövbe rayon əhli demək olar ki, küçələrdədir. Böyük bir ictisam var. Allah şəhidimizin ruhunu şad eləsin. Görürsünüz değerli dostlar, insanlar şehidimizin dəfin edəcəyimiz məzarəyə qədər küçələrə düzülür. Allah şehidlerimizin ruhunu şad eləsin. Şehidler qürurumuzdur. Değerli dostlar, Tovuz rayon polis idarəsi her zaman şehitlerimizin dəfnində, ad günlərində həqiqətən çok büyük cəmfəşanlıq edirlər. Həqiqətən də şehidə layiq adımlar atırlar. Dostlar. Nerede dostlar? Görüşürüz.